çardandan gəlir. Ağlamalıdır, gülməli. Ağlamalı. Baxsa, mən də özümlə apardım, nə olar apardı? Yox, İsmail, dedim ki, evdə qalacaqsın. Nə olar, sən dərslərimi orada hazırlayacaq, bax. Kitaplarımı da özümlə aparırım. Sən dərslərini ancaq evdə çalışmalısın. Apardı, nə olar apardı. Mən sənin iki il bir sınıfa qalmağına razı ola bilmərəm. Apar. Ay, karı bakalım, çıkar, dolar, dolar. İsmail, hara gelirsin? Ha, ben sana dedim ki geleceğim.